sevdiler. Sabir bayramı her gün sizinle. Şok kalmadan maraklı konaklar. Her sözümüz tam samimi olan. Dünya deve diyecek öz sözü. Koşul bize ve şahit olursun. Her ekstresi burada seslenen. Tam samimiydi bizim sohbetler. Teşekkürler, teşekkürler. Her vaxtınız xeyir olsun. Əziz tamaşaçılarımız, xoş gördük hər birinizi. Yine geldik Dünya TV efirinə. Yine tam səmimi 2 saat ərzində evinizdə, ailənizdə qolmaqdır. Güzel qonaqlarımızla, çox istədiyim insanlarla. Düşünürəm ki, bu 2 saatimiz sizli bizli çox maraqlı keçəcək. Və mən əlbəttə ki, tamaşaçılarımızı salamlayar salamlamaz, əməkdaşlarımıza da salamlayıram. Bu 2 saat ərzində onların hər birinə işlərində uğurlar arzu edirəm.
Və xatırlatmaq istəyirəm ki, əziz tamaşaçılarımız proqramımıza Ulduz 11-15 belə deyək də real qiymət mədəni xidmət göstəricisi olan taksilərin sponsorluğu ilə baxırsınız. Harasa getmək lazımdırsa çox rahatçasına mənzil başına siz Ulduz 11-15-ə zəng vura bilərsiniz. Ulduz 11-15 sizə real qiymətlərə çox ucuz və sərfəli qiymətlərlə mənzil başına çatdıracaq. Ayıq sürücülər də sizin xidmətinizdədir. Digər sponsorumuz Silikplaster maye divar örtükləridir. Evlərinizin divarları, yataq otağı, qonaq otağı, mətbəx, dəhliz üçün ən əlverişli gözəl maye divar aboylarıdır ki, bilirsiniz ki, qiymətləri 10 manatdan başlayıb bir paket 4 kvadratdan çox, yəni 4 kvadrat yarım daha doğrusu divarı əhatə edir. Siz Silikplasteri bütün hər yerdən soruşun və nəmişliyə, rütubətə son verin. Heç kəsin divarı artıq nəmişlik olmayacaq, rütubət çəkməyəcək. Siz Silikplasterin bu maye divar tüklərindən alıb divarlarınıza çəksəniz. Rekordun dadlı, ləzzətli günəbaxan tumları, rekordun duzlu və şəkərli qarğudalı çubuqları, bundan əlavə tərkibində tərtərin südü, qatığı, yumurtası, yağı, unu olan məktəbli kökələri və təbii meyvə şirələri siz marketlərdən soruşun, hədiyəsi hədiyə, pul qazancı, pul qazancı, dadı, ləzzəti də ki, öz yerində təşəkkürlər. Eviniz, təşəkkürlər rekord məhsullarına, siz onu marketlərdən soruşun. Növbəti sponsorumuz Brilliant Pərdə Tül Mərkəzi, Cotton Brilliant Pərdə Tül Mərkəzində istədiyiniz pərdələri, aksesuarları, tülləri ala bilərsiniz. Qiymətləri çox ucuzdur, keyfiyyətinə söz ola bilməz, indirim kampaniyası var. Zəhmət olmasa yaxınlaşın, Gold Cotton Brilliant Pərdə Tül Mərkəzində ekskluziv modellərlə siz özünüz də tanış olun, təşəkkürlər. Qeymimiz Ozandan da 050-055-302-17-17 əlaqə telefonlarıdır. Zozan kişi qeymlərinə buyurun, əziz bəylərimiz, gedin, orada da qiymətlər cibinizə uyğundur. Saç düzümümə görə təşəkkür edəcəm, Qurtuluş, yaşayış kompleksi, karizma salonu, ustam Miri, Vagir, sən də bundan sonra gəlirsən Qurtuluşun usta qonşuyuq da orada. Qonaqlarımı təqdim edim sizə, əslində belə təqdimatı heç ehtiyacları yoxdur, öz ifası ilə öz təqdimatını elədim, mənim qardaşım deyək, dostum deyək, müğənniliyi qoyuram bir qırağa. Yaxınım deyək, Vagif Şıxəliyev və Vagifin yanında bir qrup var, qeymlərindən qrup oxşuyurlar, anavala eyni qeyniflər, ölməyəsən, sən ayıcı qatil. Və gənc ifadçı Leyla xanım bilirsiniz ki, Çıxatil xanımın övladıdır, Çıxatil xanımdan artıq ikinci kəsdə proqramımızda qonaqdırlar, salamlayıram Leyla xanımı və gözəl şairə Çıxatil. Çıxatil heç təqdimatına ehtiyac yox, buna hamı nə bilim bir... Qohumu kimi, bir cicisi kimi, cici deyirlər də sizdə, cicisi kimi, çatısı kimi, xalası kimi sizi çox istəyirlər. İnsanların doğması belə deyək, şairə cığat edir. Necəsiniz, nə var, nə yox? Xoş gəlmişsiniz əvvəla. Çox sağ olun, mənim əzizim Samir. Mən bütün televiziya tamaşaçılarını salamlayıram, hamınızı xoş gördük deyirəm. Sizə minnətdaram, Dünya TV ailəsi olaraq. Hamınıza başda rəhbərlik olmaq şərti ilə Allah səni var eləsin, səni çox istəyirik, elə məni kimsəni də çox istəyirlər, bütün gün hamının evindəsən, hamı səni doğma bilir, çünki sən mümisən, yaxşısan. Vagifi də gördüm, çox sevindim, xoş gördük Vagif. Çox şad oldum, Cəhətli xanım da oradan da, Allah sizə can sağlığı eləsin. Çox sağ olun, nəzim. Samir çox sağ olsun ki, bizi vaxtı-vaxtında evlə çağırıb, bəli, biz bir-birimizi görürük, mən də öz növbəmdə bütün... DTV Dünya Televiziya tamaşaçılarını salamlayıram. Vagif bizim rəhbərliyimiz çox istəyir. Sağ ol, mən də onu çox istəyirəm. Bu kollektivi çox istəyirəm. Zadə xanım sizə çox istəyirəm. Mən tez-tez çağıram. Bir şey olmuşam, bir Vagif çoxdan çağırmışam. Çağıracağım. Sağ olun. Allah can sağlığı versin. Allah var eləsin. Bizi siz xalqa təqdim edirsiniz. Xalq tanımasa, görməsə, lap istedadımız, şeiriyyətimiz, musiqimiz necə olsa belə, əgər siz bizi xalqa təqdim eləməsəz, bizi necə doğmalaşdırarsınız, ona görə siz var olun, sizə minnətdə. Strategi etməmişsiniz heç, Vagif?
Bəli, getmişəm. Bilirəm, iki dəfə getmişsən. Türkiyədən paylaşımlar edir. Bəli, bir Bodrum'da idi. Qonşu kanallar bizi apardı. Bir 6-7 müğənni orada Bodrum'da çəkiliş. Çəkiliş oldu, qaldıq. Çox gözəl bir ateldə. Qonşu kanallar deyəndə Xəzər televiziyası. Bəli, indi Xəzər, bəli, 5-də 5 zarın təqdimatı. Düzü müğənnilər başqa kanal televiziyalar olur ki. Sazı vermirlər də, özün yaxşı bilirsən. Hə, mən onunla deyirəm, niyə ki? Başqa kanallar deyir ki, Azərbaycanımıza fəaliyyət görsədən, Azərbaycanımızın sevgili kanallarıdır. Mən izlədim, Aysavr proqramı ilə getmişdiniz. Bəli. Çəkilişlərimiz oldu orada. Çox gözəl oldu, gözəl müğənnilərlə, populyar müğənnilə dostlarımızdan çəkildik və yaxşı istirahət elədik. Deməli, çox yüksək səviyyədə. Çəkilişlə, toyla gedəndə adam istirahət edə bilmir. Yox, toy lazım deyil, orada istirahətə gedirsən. Hovuz, basin, çox maraqlı. Yemək, içmək, yaxşı səhərə kimi dil xoşluqlar, qəşək söz, söhbətlər, yerimiz məlum. Çox yaxşı istirahət elədik. Nə gözəl. Ondan sonra hara getdin? Ondan sonra Antalya getdim. Bu dəfə evdəkilərlə getdim. Yəni, qeyb orada da bir həftə bir qaldıq, istirahət elədik. Görmürsən, qaralmışam, qapqarayam. Üsü onlar. Kömür kimi olursan. Yəni ki, bəli, Türkiyəyə getdi, çox gözəl. Allah imkan versin inşallah xalqımıza. Amma istirahətdə olsun, arzulayıram. Amin, amin. Gözəldir istirahət eləmək. Yeri var. Həqiqətən yeri var. Doğrudan. Fatih Hanım, siz aralara getdiniz, gəldiniz. Sumqayta? Sən öncəm hara getdiniz? Bizdə Sumqayın yaxşı Xəzər dənizi var. Nə olub ki, Sumqayda? Əvvələ salamlayıram hər kəsi. Bizə baxanda, baxmayanda hər kəsi. Niyə elə dedim? Allah hamının canını sağ eləsin. Allah heç kimə xəstəlik göstərməsin. Mənim böyük bacım var, o əməliyyat olundu. Burada Sumqayda. Bizim elə yayımız burada keçdi. Ona görə deyirəm. Sumqayda. Mən, Samir, biraz rayonlarda olduğum, bilirsən də, mən də bir yerdə durmuram. Amma bu yay mən səhhətimdə biraz problem yarandı. Yəni, problem yarandı deyəndə qoy tamaşaçılar da, sevənlərim də, tamaşaçılarımız da, bizi sevənlər də narahat idilər, çox yazdılar, çox zəng elədilər. Çünki bəzi televiziyalardan zənglər gəlmişdi, verilişə dəvət elədilər. Mən dedim ki, üzr istəyirəm, gələ bilmirəm, çünki mən xəstəxanada hətta belə yatdım. Hə, sən də bildin, hə. Çıxatır xanım, inan ki mənə, o gündən bugünə mən rayonlardayam, dünən gəlmişəm, dünən səhər gəlmişəm. Sən dəng elədin, dedin ki, görmüşəm şəkilini, gələcəm filan. Mən bilirəm iş adamsa. Şəkilini mən çəkib göndərmişim bu xanəndə. Deməli, əslində elə yorulmuşdum ki, ondan çox narahat olublar. Elə biliblər ki, ciddi bir problemdir. Ciddi deyəndə əslində getdim həkimə. Həkim deyir ki, Cıqatil xanım, sizə nə olub, paranız ağrıyır. Dedim ki, həkim, elə həkimə belə elədim. Dedim, həkim, ruhum ağrıyır. Ruhum ağrıyır. O da bir o da, mən dedim ruhum ağrıyır, o da dedi xəstəliyin, şair xəstəliyidi. Şair xəstəliyidi. Amma belə ciddi nə var idi Cıqatil xanım? Ciddi, həqiqətən biraz əsəblərim gərgin idi. Yorulmuşdu ruhum, beynimdə yorğunluq. Çox yorulmuşdum. Əsəlik olmaz, yəni? Hə, çox yorulmuşdum. Evdə də müalicəmi aldıra bilmirəm. Bax, oradan yarım çıxdım, inanırsan, biraz müalicə aldım, sağ olsunlar, həkimləri də salamlayıram buradan. Sonra heç oradan elə ver-veşimi yığmamış, belə deyildi, bərbərxanamı yığmamış, böyük qızım əməliyyat oldu, elə burada Sumqayıtdaydıq, təzə getmişik. Göz dəyir, Sumqayıtdaya xəbərim var. Allah haqqı ham elə deyir. Nəyimə göz dəyir, ay Samir, sənə qurban olun. Dəyir də, dəyəndə dəyir. Nəyə? Bax, aşırı bir varım yox, nə bilim mən nəyim yox, gözəlliyim yox, filan yox. Amma niyəsə dəyir də dəyir. Niyə? Bilmirəm, niyəsin səndir? Həqiqətən, yəni çox istəməkdən də gözləyir. Hə, çox istəməkdən də. Oradan belə də. Yox, bilsən nə var? Bir də yaxşı mənada həsət aparanda da, onda da gözləyir. Dəyir. Məsəl üçün, deyir ki, bax, mən gözüm yoxdur, amma yaxşı mənada həsət aparam. Amma onda da gözləyir. Mənim bu tutulanım, qopanım, gözəllikdən, vardan, dövlətdən, dünya malından, nə bilim, o dünyadan, bu dünyadan, vur tut olanım, bircə şeirimdir, şeiriyyətimdir. Elə şeirlərə gözləyir də. Valla. Baxırlar ki, bu nə gözəl şeirlər yazır bu insan və biz niyə görə yaza bilmirik? Hə, deyəcək, atel bir istə olacaq, istə alov, istə olacaq. Sənin başına dönüm, gəl söz verim qucaq-qucaq, valla sözdən başqa nəyim var ki, bir də sizdən başqa nəyim var ki. Biz sənə sadiq dostlarla. Bax, olur, məsəl üçün, bir də görürsən ki, belə deyək də, efirdə, məsəl üçün, müğənnini görürlər, məsəl üçün, efirə çıxan qonaqlarımızı görürlər.
biraz baxtavarsılıq verirlər. Deyirlər, falan ki, bütün gün efirdə de o niye ağlayır ki? O niye yoxdur ki? Elə bilir ki, efirdə olana elə hər gün cibimizi doldururlar və yaxud göydən tökülür. Dama da demirlər ki, bu sənətdən çətin bir peşə yoxdur. Çətin yoxdur. Bax, Samir rayonlara gedir gəldi toylara. Mən bax, deyirəm, görürsən nələr çəkirsən. Ay Sami, yuxusuz, yorğun, arğın. Gəlib birbaşa efir özünü çatdırır. Birinci növbədə adamın əsəbləri pozulur, yuxusuzluq. Yəni ki, pul o qazansan da, o mənəvi, fiziki sən yorğunsan, bədənində o yorğunluq çıxmır. Gör, nə zülümdən, doğrudan belə də. Bu ən çətin sənət, mən inandırım ki, tamaşaçıları bu sənətdir. Mən də çox efirdə olurum. Qıraqdan baxan nə bilir ki, bu kostümü giyini gedir. Bunun dalında ki, yox, 500 nəfəri bunun dəlisi var, piyanı var, ancaq yola verirsən, burada ölümü gözünün qabağını gətirib, sən girirsən meydana. Allahın da olsun, hərə bir xarakterdədir. Çox, çox çətin bir işdir. Bu sənətdən çətin sənətdir. Sən sözünə qüvvət, əzim. Yəni, bilirsiniz də, məndə heç nəyim olmasa da, Allah bir də oradan bəxtim açıb ki, efirlər ümumiyyətlə çox tez-tez dəvət edirlər. İstəyirlər məni, bunu hamısına minnətdarım, sizə də təşəkkür edirəm. Amma istəməyənlər də var, əslində həmkarlarıdırsan, deyirlər, nə olur, belə gündə Cığatel çağırsan, Cığateldən başqa şairə... O, istəməyənlər nədir, hələ sizə zəng eləməyiblər. Efirlərə zəng eləyiblər, daha nələr deyiblər, daha nələr, bir də görürəm ki, adamlar mənə zəng eləyir, Cığatel xanım məni Antalyaya yolluyun, Cığatel xanım məni əməliyyat olmalıyam, mənim əməliyyatımı elətdirin, mənə biri deyir, mən kirayə yaşayıram, mənə ev bağışda. Deyirəm ki, ay sənə qurban olun, mən heç hələ özüm-öz evimə köçə bilməmişəm bu yaşımda. Tamaşaçılar baxır efirdə olanı, sənət adamları varrı, milyoner bilirlər. Elə deyir, əz tamaşaçılar, o 3-4 dənə parmaq sayıb müğənniyə aid ola bilər. Bu efirə çıxan hamı varrı, işin mənə də başıma gəlir. Zəng elirdilər ki, 5000 pul ver, uşağı aparım böyrəyini əməliyyat elətdirməyə. Belə pis də oluram, gülmək də tutur ki, qovum əqrabada o qədər çətin vəziyyətdə yaşayanlar var ki, mən əgər imkanım varsa birinci növbədə onlara mən eləməliyəm. Eləməlisən, bəli. Axı, bu o deyil, axı. Bu o deyil. Gücünə elə ancaq ailəni dolandırırıq. Yəni, qohum, əqrabı, bax, hələ heç qıraqda qalma, ancaq ailə. Çünki çətin dövrdür. Əlbəttə ki, çox, çox. Məsələn, bu təfəkkürdən, mən bir tək özümü demirəm, amma müğənnilərimizə də, mən keçən dəfə Manafağa evlə danışdım, Əflatın Qubadovla, çox insanlar bilir ki, aşıbudlar dayı belə, pul yığmağa yer tapırlar, onu istəyirlər, bunu istəyirlər, xayiş edirəm, belə şeylər eləmir. Samirin ağzından ama bir söz qopartdım ha. Nə? Dedim ki, hələ sənə zəng eləməyiblər, bütün televiziyalara, aparıcılara, bütün dostlarıma o qədər zənglər eləyirlər. Prosa açılmadı o. Yəni, ağzından çıxartdım. Ha, o qədər zənglər eləyirlər, deyil. Heç yadıma gəlmir kimisə haqqında maraqlanır, amma zəlimlər, belə maraqlanır. Bizim aramızdakı münasibət təmənnasızdır, bizim aramızdakı münasibət qarşılıqlıdır. Bir dostlarım şeir yazmışdı mi? Dedim, ey Samir, yoxsa sənə də nəsə? Bir şeir yaz, deyirəm ki, təzə yazmışam. Deyirəm ki, qanunlar dəyişdi dost bazarında. Ucuz satıldılar baha dostlarım. Titrəyir dodağım, dolaşır dilim, gəlməyir deməyə daha dostlarım. Belə dostlarım var, aparırlar onlara çoxlu pullar, hədiyələr, padarkalar eləyirlər ki, dost olandan sonra eşit cıqatıyla. Hə, neyini sənə cıqatıyla? Deyir sənə cıqatıyla. Pulla tutulan dostluğa dair, nə biləmək? Hə, bəs nə? O dostluq deyir ki, ay cıqatıyla. Adam gələk. Canını sağ olsun. Canını sağ olsun, sənə hamımız çox istəyirik. Mən bilirəm ki, bütün televiziyalarda, radiyolarda işləyən həmkarlarımız, elə bizim televiziyamızda hamı sizi çox istəyir. Mən bütün televiziyalar Mənə Allah verdiyini pulla alın, nə xalqın sevgisini, səsi, istedadı, bacarığı, bir gözəlliyi, simanı, səsi, vicdanı, insafı, şeiriyyəti. Allah verən şeyi heç, yapar 1 milyon tük pul ala bilməzsən. Bəli. Valla. Tamaşaçılarımız bilirlər də bizim SMS nömrələrimizi bilməyənlər qoy bilsinlər. 88-72 Azərbaycandan bizə yazmaq üçündür. Azərsil müştəriləri buyurun yazın göndərin bizə. Ölkəmizin hüdudlarından kənarda yaşayan Azərbaycanlılarımız, çox xüsusi nömrələrimiz var. Bax, aşağıda da görürsünüz nömrələri. İnstagramda da hal-hazırda aktivik. Samir Bayramlı, DTV bizim səhifəmizdə. 37-68 bizə yazır Samir bəy Füzuli rayonunun Böyük Bəhmənli kəndindən adım etimaddır sizə.
hörmətli qonaqlara salamlar. Əleyk salam. Daha bir SMS-imiz gəlir. Samir salam, necəsiniz? Mən yenə Şəmkir rayonunun Düyərli kənd sakini Ramin də Moskvadan sizə yazıram. Qonaqlarınızı və kollektivinizi salamlayıram. Təşəkkür edirəm. Şəmkir və Düyərli uşaqlarından Azərbaycana salam deyirik. Qurban bayramlarını təbrik edirik xalqımızın qarşıdan gələn qurban bayramı. Biz də təbrik edirik. Çox sağ olun. Şəmkir Azərbaycanımızın gözəl bölgəsidir. Sonra kim yazır bizə? Hər vaxtınız xeyir olsun. Rəvan yazır. Cəllabat rayonunun Qara Kazımlı kəndindən. Böyük salamlar var. Sizə, həmçinin qonaqlarınıza təşəkkür edirik. Daimi tanışaçınıza. Qara Kazımlı, mən bu yaxınlarda olmuşam da, o kənddə Qara Kazımlı, Masallıya yaxın. Cəllabada bu yaxınlarda üzr istəyirəm, sözümü şəkərlə kəsirəm. Toya getmişdim, elə məzuni saparmağa. Sən demə kişinin adı, buradan salamlayıram, Davaxan müəllimi. Mən də ağlıma gəlməz ki, adamın adı Davaxan olar. Mən də deyirəm ki, bəs yaşlı adamdır, Ağaxan müəllim, Ağaxan müəllim. Uşaqlar gəlir, deyir, Davaxan müəllim. Mən yenə deyirəm, Ağaxan müəllim. Birdən kişi gəldi, belə elədi. Acıqat el qızım, Ağaxan yox, Davaxan. Deyirəm ki, bu necə adı? Deyir, dava vaxtı, müharibə qutarıb. Yoxsa müharibə başlayıb, pükşi anadan olanda. Onun adını Davaxan. Salamlayıram buradan. Biz də salamlayıram. Nə maraqlı adı var imiş. Hə, Davaxan. Artıq onun adı gələndə hamı özünə yığışdırar. Bəli. Salam, dəyərli aparıcımız Samir bəy, necəsən, yaxşıyam. Belə qonaqları olan adam nəfər olar. Can, can. Qonaqlarınızı salamlayıram. Çıxatır xanım, sizə hamımız çox istəyirik. Can, can. Uğurlar gənclərimizə, Vagifə, belə yazır xanıma. Tez-tez görmək istəyirik. Haradan yazırlar bizə? Dağıstandan, İzbirbaş şəhərindən Kəmalə yazır bizə. Sonra Pitigorskdan 4949 nömrəsindən yazırlar, Almaniyadan, Münhen şəhərindən 0411 nömrəsindən yazırlar, Moskvadan Bayramovlar yazır bizə, Abbas müəllim yazır bizə göndərir, nə gözəl insanlar dəvət etmirsən. Bunlar Göranboyun Tap Qaraqoyunlu kəndindəndirlər bu izləyicimiz. Öncədən təşəkkürlər edirik sizə, Ukraniyadan yazırıq, Günel xanım yazır, bütün Azərbaycana salamlar, Vakifi çox istəyirik. Allah sizi istəsin. Edirəm, salam göndərim. Çıxatır xanımdan sevgi şeyli gözləyənlər var, Dnepropetrovski şəhərindən 98-24 nömrəsindən alırıq bu SMS-i, sonra 89-05 nömrəsindən, aha, Amerika Birləşmiş Ştatlarından 61-61 nömrəsindən, sonra Kaliningrad şəhərindən Azərbaycana qucaqda olsa salamlar. Rusiyanın Kaliningrad şəhərindən yazırıq. Azərbaycanımızı çox sevirik, çox darıxırıq sizin üçün. Elə. Bilirəm, ürəyiniz buradadır. SMS-ləri yazın, göndərin əziz tamaşaçılarımız. Bir SMS də oxuyum. Rusiyadan salamlayırıq, ürəkdən Ramilə xanım yazır bizə, 79-23 nömrəsindən. Ramilə xanım, təşəkkürlər. Gözləyirəm SMS-ləri. Tamam edirik, əziz tamaşaçılarımız. Demək, Həsən, oradan geçən belə ürək titrədən bir həzin musiqi təqdim elə. Çıxatır xanımı cuşa gətirək, ondan bir şiir təqdim edək. Bax, elə günün bu saatı, bu vaxtı, bu vədəsi. Bəli, sevgi, biz sevib-sevilən uşaqlarıq. Ey, Vagif də, mən də, Leyla da. Sevmək o deyil, elə əks üçün sizin nümayəndəsini sevək. Məsələn, ürəyimizdə bir sevgi var hər kəsə qarşı. Hər kəsə, hər şeyə qarşı bir sevgi var. Ay, sevgi də hər insana vermir. Sevgini Allah hər insana vermir. Sevməyi bacaran insan dünyanın ən güzəlisi. Görüş yerimizi ziyarət etdim. Görüş yerimizi ziyarət etdim. Yaman qərib idi görüş yerimiz. Göylərdən mələklər inib gələrdi. Hər dəfə səninlə görüşəndə biz. Bu dəfə
dəfə tək getdim. Bu dəfə tək getdim, sən gəlməmişdin. Bir bülbül ah ilə fəğan edirdi. Bir çiçək solmuşdu susuzluğundan. Sevgidən sevgiyə üsyan edirdi. Torpaq da quruyub çat-çat olmuşdu. Torpaq da quruyub çat-çat olmuşdu. Yağış dilənirdi buluddan yazıq. Bulut gizlənmişdi günəş dalında. Yağış çiləmirdi bircə damlacıq. Torpaq, torpaq suya həsrət. Mən sənə həsrət. Həsrəti həsrətə bağlayıb gəldim. Gözümü söykədim ayaq izinə. Gözümü söykədim ayaq izinə. Suvardım torpağı, ağlayıb gəldim. Suvardım torpağı, ağlayıb gəldim. Adam belə gözəl xanıma paxıllıq edər, belə ürəyi olan insan. Hamını istəyir, hamını çox istəyir, Cüvadiyyə xanım. Qurban olum, çağırın, çox istəyir. Əsəm uşaqlarınız, deməli, bizə İzraildən Elmira xanım bir, belə deyək də, Yahudi tamaşaçımızdır. Artıq biz onlarla ailəvi dost olmuşuq. İstəyirdim, Vaqif, səni görüşdürəm Elmira xanımla. Çox istəyirdi burada, sən Türkiyədəydin. Bizim ötən proqramlarımıza da yazmışdı. Sağ olsun, Aşıq Mübariz. Mən darıxmağa qoymadıq onları burada, amma işlə əlaqəli onlar qaydası oldular İzrailə. İnşallah yaxın günlərdə Elmira xanım gələcək, öpürəm onu. İndi baxırlar onları. Əlbəttə. Salamlar göndərir. Sahibi salam verəm, mənim qardaşım. Bir oğlu var ki, elə istəyir hamıya yaxşılıq eləsin. Maşallah. Elmira xanım da sahibin pulu qoymayıb qalsın, ancaq xeyri işlərdir. Çoxuna da inanır, deyir, amma bir araşdı, gör bu doğrudur, yalandır. Doğrudan mı bunun ehtiyacı var? Elə kim orada ağlayır, deyir, vəssalam, bu dəqiq söhbətdir. Elmira xanım, biraz ürəyimizin səsini qulaq alsın, aradan mənə də qulaq alsın. Aradan mənə də qulaq alsın, ondan sonra bilirsiniz də. Yəni, doğrudan eləyəndə çox xeyriyyəçi bir xanımdır, eləyəndə də elə adamları eləmək lazımdır ki, doğrudan onların ehtiyacı var. Bəli, bəli. O qədər ehtiyacsız adamlar var ki, yalandan oyun oynayırlar. Mən sizə bir şey deyim mi? Buyurun. Bu ehtiyacsız adamlar var, ehtiyacsız adamlar gedib istəyirlər, amma ehtiyacı olanlar heç vaxt istəmir. Abırlarına, həyalarına qısılırlar. Abırlarına, həyalarına qısılırlar, deyilər şey, nəyə lazımdır. Demək belə, reklamlarımızın vaxtı zamanıdır. Reklamlara ayrılırıq. Reklamların ardınca əziz tamaşaçılarımız Leyladan İfa ilə dönəcəyik. Hal-hazırda efirimizdə reklamlardır.
Ay Leyla. Leyla. Leyla oxuyanda Vaqif indi bu məsələ Maşallah çox gözəl təmiz səsi var. Xırdalıqlardır yerində. Şipşirindir səsi. Əməlli başdı maşallah. Peşəkar. Gülyas xanımın tələbəsisən də? Buradan eşitdim. Siz deyirdiniz ki, Gülyas. Mən onun tələbəsiyim Gülyas xanım. Buradan da salamlayıram. Bizim də salamlayıram. Mən keçən dəfə sən mənə dedin ki, artıq mən bundan sonra səhv eləmirəm ki, belə yadımda qalıb, üçlüklə çıxacağam, tar kəmançı ilə muğam oxuyacağam. O cür bir fikrim var, təbii ki, hələ də o qalır, amma yaydı, hələ tətildə falan, hələ bir yandadır tətildə edilər, o biraz qalıb o fikir. Amma istəyirsən ki, artıq o şəkildə fəaliyyət görsəsən xanədə. Belə də oxuyacam, bunları da oxuyacam, təbii ki. Yəni, musiqi musiqidir, onun hətta xarici musiqiləri də mən dinləyirəm, çox sevirəm. Fərqi yoxdur, musiqinin dili olmur. Deyirsiniz, Gülyas xanıma oxşayıram, hərdən məktəbdən çıxanda, hərdən Gülyana xanıma. Çıxıram deməli, onun sinifindən çıxırdım. Bu cür mənə başıma böyük ki, 100 dəfə gəlibdir. Hər oradan çıxanda, salam Gülyanaq mənim deyirdim, geçirdim. Salam Gülyanaq mənim deyirdim. Bu özü də deyir, canım da Gülyanaq. Hər olurdu, da 3 saat hər deyənaq adam açıqlama verə bizdik mən. Belə çəkinə çəkinə, salam eləyək, geçirdim. Arada Gülyanaq da deyir, bir də mən də gedirəm məşqlərində. Şarlıqlar var, boy bu. Bir də Gülyanaq da belir, bir canın yanmasın, Leyla. Başını az elə bildim Gülyanaq. Deyir, gələk Gülyanaqın batısı sən olar. Suyu da çəkir. Gülyanaq xanıma da buradan salamlar. Çox gözəl bizim xanımlarımızı. Gözəl insanlardır, gözəl sənətkarlardır. Çox gözəl dostlarımızdır, sadə, səmimi. Çox, çox, çox. Şəkillər namısı belə olurlar. Könül xanım da bax o cürdür. Allah can sağlıq eləsin Könül Xasiyev ya. Harif elədi, Gülyanaq xanım da. Gülyanaq xanım həm də gözəl dostdur. Tüm tələbələrindən dostdur, müəllimlər. Əvvəl dostluq eləyir sinifdə, sonra dərsə başlayır. Onlardan 11-12 il Mahmud teatrında işləmişik, doğrudan elədilər. O qədər ürəkləri təmiz insanlardır ki, düz deyir Leyla xanım, o tələbələri ilə həmişə dost olur. Tələbələri onun evində qaldılar, inandırma. Mama deyirlər tələbələrə, hamısı Gülyaz, mama. Yəni ona görə çox qayğı keçir insandır. Oğlu ilə gələcək inşallah proqramımıza danışmışıq. İnşallah Gülyaz xanım övladı ilə proqramımıza qonaq olacaqlar. Samir qardaşım, Allah sizi qorusun, çox sağ olun. Donetsk şəhərinə yazırlar. Masallı rayonunun Qızıl Ağac kənd sakinidirlər. Bizə Donetskdən salamlar çatdırırlar, izləyirik, baxırıq. Çox sağ olun. Sonra sizin kanalı həmişə izləyirəm. Adım Məhərrəmdir. Leyla xanıma təşəkkür edirik. Gözəl səsi var. Uğurları bol olsun. Təşəkkürlər. Məhərrəmin isimisindən sonra. Şəkidən Reyhan xanım yazır, bizə göndərir. Salam sizin verilişiniz çox gözəldir. Bundan baxanda ürəyimiz açılır. Çox sağ olun ki, belə müğənniləri dəvət etmişsiniz. Vaqifi çox istəyirik. 34-16. Şəkidən SMS-lərimiz niyə zəifdir? Daha çox. Lalə xanım 77-86 nömrəsindən yazır. Sonra. Bugün çox gözəl qonaqlarım var, hamını salamlayırıq, xüsusən də Cığatir xanıma, halal olsun Cığatir xanıma, belə gözəl qız böyüdür, şirindir, özü də, səsi də, 63-40 Rusiyadan yazır, bizə göndərir. Nefçaladan 47-47 nömrəsindən Vaqifə salamlar var, izləyirlər. Göndərirəm Nefçalıya. Nefçala, birazdan sonra balıqlar başlayacaq yiyilməyə. Hətta yerləri balıqlar. Sezonu gəlir də artıq sentyabr ayı gəlir qarşıdan. Bəli. Sentyabr. Yəni bilirsiniz də olanda balıq yemək olar. Balıq aydır. Bəs sentyabrın üçün ilan ad günüdür. Mən oğlumdan eyni gündəsən. Sentyabrın adısa mənim ad günüm. Ona görə sənə deyirdim ki, üçün də çağır. Bu günə çağırdın. Oğlu mənim Nihadımın da adı günüdür. Buradan təbrik edirik, canımız bizim. Qız bürcüdür. Mən də 6 sentyabram doğum. Qız bürcü, ooo, nətər o yeri, qız bürcündən çəkir. Qız bürcüləri çək. Sənə qız bürcüsən var ki? Mən də. Dürüstdür, çox dürüst olur qız bürcüləri, həqiqətən. Dürüst bürcüdürlər? Hə, çox. Həqiqəti tələbkardırlar. Amma biraz kaprizli bürcüdür. Hə, dürüstlüyündən doğan kaprizdir. Çox kaprizli bürcüdür. Hər şeydə səliqə-səhman axtarırlar.
Yaxşıdır da. Sənətdə də. Nəyə yaxşıdır? Kişidir, rayonda toy oxusan, orada nə səliqə səhman? Basketçin, orada da nöqtə vergül akademiya axtarsan ki, konsertini ifadə üçün tamaşaçı məvli. Kənd toy vergül. Nöqtə vergül. Elə bil ki, Heydər Əliyev sarayında ciddi bir orkestrin açmışsan, elə məsuliyyətdən yanaşırlar. Ey qız, bir sənətə. Yeganə bürkütü Çıxatel xanım. Yeganə bürkütü ki, sənətdə o qədər məsuliyyətdir ki, elə bil ki, toy oxuyursan da məsəl üçün. Elə bir səhnədə 2000 insan qavanı konsert oxuyursan. Əslində, yaxşı şeydir. Səliqə səhman axtarsan, amma... Bu dərdimi təzələdin, qurban olun, bir dəqiqə sözümü şəkərlə kəsirəm. Getmişik toya, indi getmişik toya, deyiblər ki, qızınla gəlsin. Deyirəm, bala, addımlarını atırsan da, yəni indi sən tanınmışsan, tanınmışlar bir yana. İndi mən də deyiblər, deymişəm, ya, deyirəm, bala, bir az toyun özü də bir məktəbdə, oxu səsin qarşısın filan. İndi getmişik toya, musiqiçilər, yaxşı musiqiçilər deyir, öldür deyir, oxumaram burada. Həyə, belə. Onda neynəməlisən, sadəcə olaraq oxumalısın, daha budur. Oxumayıb, qayıdıb gəlib, inanırsınız, mən başqa... Bilirəm, bilirəm, bilirəm. Ona görə dedik, mən dərdimi təzələdik. Qız müşlər çox kaprizmidir. Vaqif, səndən bir ifa təqdim edək, ifanı işlətmək istəyirik. Böyük məmnuniyyətlə Hacı Nazim bəstəsi oxuyacaq. Hacı Nazim bəstəsi. Mənim sevdiyim mahnılardan biridir. Mən bir mahnını götürüb bir 2-3 il oxuyuram, sonra ondan əl çəkirəm. İstəyirəm ki... Bu mahnından əl çəkmə. Yox, artıq 4-cü ilə keçir, repertuarı yeniləmək lazımdır. Amma bu çox sevilən mahnıdır. Məndən də tamaşaçılar həmişə arzulayırlar ki, oxu bunu. Sözlər 6 ay yaşar, musiqi, Hacı Nazim, ax çəksəm, ifa edir. Buyur, eşidək. Qəlbime o qədər dolub varmısın, İçimdə məndən çox sən tapdım inan. Səni hisslərimə toxumuşam mən, Sən bütün yolların sonun varsan. Qəlbime o qədər dolub varmısın, İçimdə məndən çox sən tapdım inan Səni hisslərimə toxumuşam mən Sən bütün yolların sonun varsan Səni hisslərimə toxumuşam mən Sən bütün yolların sonun varsan Canımdan söylə çıxarsan Yoxsa ağlar olsam gözdən axarsan Səni nəfəsimdə hiss edirəm mən Qəlbimin nəbzisə naharda qansan Varmasan, i̇çimdə məndən çox sən tapdım inan Səni hisslərimə toxumuşam mən Sən bütün yolların sonun varsan Səni hisslərimə toxumuşam mən Sən bütün yolların sonun varsa Ah çəksəm canımdan söylə çıxarsan Yoxsa
Yoksa ağlar olsam gözden axarsam Səni nəfəsimdə hiss edirəm mən Qəlbimin nəbzi sən damarda qalmışsan Yoxsa ağlar olsam, gözdən axarsam Səni nəfəsimdə hiss edirəm mən Qəlbimin nəbzi sən, damarda qansam Ah, çəksəm Ah, çəksəm, ah, çəkdim burada Vaqif, təşəkkür Hacı Nazim və səsinə doğrudan. Mən bir buradan salamlarım var. O gözəl insana buradan qucaq da olsa salamlar çatdırmaq istəyirəm. Deməli, Gülmarə xanım var, Hacı xanım var. O qədər gözəl insandır, o qədər ürəyi təmiz, qəlbi təmiz. Mən bilirəm ki, mənə çox istəyir. Mən buradan Hacı Məhərrəmi də salamlayıram. İlşad qardaşımı da salamlayıram, Səidə bacımı da salamlayıram, Nicatı da salamlayıram, bütün ailənin hamısına salamlar göndərirəm. Xüsusilə Gülmarə xanım, öpürəm sizi, bağrıma basıram. Hər zaman mənə dəstəkdilər, mən bunu hiss edirəm. Könül xanım Xəsivanın bir sözü var, deyir, məsafələr bəhanədir ortada. Əsas insan arada nə qədər məsafə olur olsun, arada nə qədər o görüşməməklər, söhbətləşməməklər, Olsa belə, qıraqdan qırağa bilirsən ki, səni o çox istəyir, o elə bir dünyada. Mən bunu bilirəm, Gülmarə xanım. Allah sizə o qədər ruzi versin və o ruzini sağlam canla xərcləyəsiniz. Belə, reklamlarımızın vaxtı zamanıdır. Reklamlara ayrılırıq, əziz tamaşaçılarımız. Reklamlardan sonra davam edəcək, doğumlu kanaldan ayrılmayın. Hani bendim yedirek, hani terle can
acırım heder olan o en güzel yıllara. Demek ki senin için aşk değil yalan idi. Acırım heder olan o en güzel yıllara. Türk sanat müziği. Ve bugün inşallah rejissorlarımız verişimizin sonunda mahnı bugün geldi çıktı. Verişimizin sonunda rejissorlarımızdan çok xahişlerim. Bir güzel mahnı var ki o mahnı yani uşaqlıqdan elə qulağımda qalıb. Onu hər dinləyəndə daha çox Dövlət Radiosu səsləndirir o mahnını. Qoy indidən deyim bilsinlər tamaşaçılarımız. Kərkük mahnısıdır. Nərminə Məmmədova oxuyub. Bir də Sinan Səid. Sinan Səid Azərbaycan Dövlət Radiosunda uzun illər diktor olub. Orada xarici redaksiyada çalışıb. Yəni Güney Azərbaycana, İraqa, Azərbaycandan o dönəmlər proqramlar yayımlanırdı. Səhv eləmirəmsə, indi də qalıb Dövlət Televiziyasında belə bir redaksiya, belə bir şöbə. Sinan Səid də orada diktor işləyirmiş. Yəni, müğənni olmuyub əslində. O, Nərminə Məmmədova ilə belə bir duet oxuyublar. Və o duet Azərbaycan demiş, üzr istəyirəm sözünüzü kəsin. Mən bu mahnını bir dəfə tək versiyasını oxumuşam, tək formasını. Bir dəfə də Güney Azərbaycandan bizim bir gözəl həm saz çalır, həm oxuyur Tovid var. Ondan oxumuşam. Ya barmağı, mütlək, ya nəfəsi olmalıdır mütlək orada. Mütlək. Ha, buradan salam. Elə ondan, elə Tovid bəylə oxuşam. Bugün burada tək olacaq. Tək versiyası. Bugün tək versiyası. Bax, Leyla, yaxşı oxu. O mahnı elə bir mahnıdır ki, mən ümumiyyətlə Nərminə Məmmədovanın səsinin vurğunuyam. Uşaqda onun bütün yaradıcılığını bilirəm. Sinan Səidlə bağlı. Yaxşı, mən məsələn ləzzət eləyəm, mən təs subyektiv fikrimi deyəcəm ki, məsələn, xoşuna gəldi və ya xoşuna gəldi. Təbii. Tamaşa, ola bilər ki, çox insanların xoşuna gələr. Təbii. Çünki çox riskdir. O mahnını bugünə qədər heç kim oxumayıb. Görürsən də çox riskdir. Olur. Bəli. Yəni, püskünə qoyublar da sözüm düzdür. Heç o ifa ilə bir harda qalıb, indiki ifalar hardadır. Heç yaxına gələn olmayıb. Tovid Nowruzi kimi Azərbaycanlı. Sən o qədər musiqini bilirsən, hər şey maşallah yüzünə demək olmasın, Samir. Çox gözəl dedin ki, mən də o sözü dedim. Dedim ki, Leyla, evdə onu dinlədik, birdən mən belə gözümü yumub gedəndə dedi ki, mən artıq bilirəm sən nə deyəcəksən. Mən demək istəyirdim ki, Leyla, bəlkə bunu oxuyasan. Dedi ki, mən oxumaq istəyirəm bunu, amma başqa formada da. Dedim ki, Leyla, sən dediyini dedim. Dedim, sən bilirsənmi? Bu necə deməyim, möhürlü bir işdir. Bunu oxumaq böyük bir risk tələb edir. Bəli, ona görə də heç kim... İndi sən də o sözü deyirsən, görək bu neyini, indi gəlib çıxın. Elə mahnılar var ki, məsələn, ona heç yaxın düşmək istəmirlər müğənilər. Ola bilər çox gözəl müğənilər oxuyur, söhbət onların sənətinin gözəli. İstəmirlər ki, onların imiclarına xələl gəlsin, sən abi, bu filan mahnını yaman günə qoyur. Yəni, bu qorxudan yaxın düşmürlər. Elə mahnılar var ki, o mahnılara yaxın düşmək çox çətin məsələdir. İnşallah bugün qulaq asacaq. Amma biraz SMS-lərimizə də baxın. Kim yazır bizə? Bizi Şəkiyə dəvət edənlər var. Çox sağ olsunlar. 34-16. Bir dəfə söz, Şəki can öpürəm sizi. Gələcəm 2 ildir gedib çıxa bilmirəm ora mən. İnanırsan, televiziyaları çağırır, qonaq çağırırlar, Ümmü xanım buradan, hamısı o qədər insanlar dəvət edir, mənə kəlağaylar da alıb. Çox gözəl olur, maşallah, 12 gözəl idi. Vaqif, bizi götür gedək də nə olar? İnşallah, bir gün, Samir, varmı ki, vaxt tapa bilirikmi ki, bir arası gedək? Mən də gedək. Şəkil bir axı elişlər çəkir, bir dəfə də Şəki əsr eləm. Bəli, bir proqramımızı Şəkildə eləyərik. Niyə də ki, yox, mən çox istəyərdim. Vaqif, planlaşdı, gün təyin elə gedəyin. Gedəydə. Valla, bax, bugün səndən gecə cavab gözləyirəm. İndi demirəm, bu dəyə gəl. Axşam mənə yazarsan ki, filan-filan günlər gedə bilərik. Hörməti Şəkil ilə. Bax, nümayəndəmiz buradadır, Vaqif Şəkəliyev. Bax, yer, yurt mənlikdir, orada qonaq gözləyirlər, evlər, eşiklər. Və salam. Vaqif bugün qərar verir, deyir ki, hansı günlər... İnşallah bir vaxt tapaq gedək, əlbəttə ki. Gedək Şəkidən, Şəkil. Gözəl olur. Bu arada Bərdədən olan çəkilişimiz aynı ikisində efirə gedəcək.
Hörmətli bərdərlər, bilirəm gözləyirsiniz, anonslarımız gedir. Növbəti çəkilişlərimiz artıq yekunlaşıbdır. Montaj işləri gedir, Cəlilabad rayonunda olmuşuq. Cəlilabaddan çox maraqlı görüntülərimiz var. Səfərimiz İsmailiyyadır, Qubayadır və Şəkli səfərimiz də vaqif artıq bir günlər reallaşdırır, mənə deyəcək. Belə, Şabrandan salamlar var, gələn verişinizdə xahiş edirəm. Aha. Meyxana ifaçılarımıza da bir yer ayıram proqramımızda, inşallah ayıraram. Düzdür, özüm meyxana janrını o qədər sevməsəm də, yəni o qədər sevmirəm, mən nə yalan deyim. Yəni bu mənim şəxsi fikrim daha. Amma dostlarımız çoxdur meyxana ifaçıları arasında. Dostlarımız çoxdur, sənətlərinə də, özlərinə də böyük hörmətim olanlar çoxdur. İnşallah aramsıram, dəvət edirəm. Amma özüm, yəni canımda o janra sevgi yoxdur. Mən nə yalandan deyim, ya ölürəm o janr üçün. Yəni sevgi yoxdur o janra. Bir dinləyici kimi, adi bir tamaşaçı kimi də heç vaxt qulaq asmıram. Belə, baxaq bu SMS-imiz kimdir. Məlikə xanım Göyçaydan yazır bizə. Qonaqlarınıza salamlar, sizin verilişinizi çox sevirik, o qədər gözəl veriliş aparırsınız ki, izləməmək olmur. Çərək tapaşaqsan sən. 23.58. Çıxatır xanım, sizdən bir şeir eşidək mi? Dəy. Deməli, musiqimiz hazır olana qədər, Həsən, Çıxatırı cuşa gətir. Çıxatırı cuşa gətirmək lazımdır. Mən bir salamlarım var, Hüsən İsmailov, Saatlıdan, ona İbrahim Tatlı səs deyirəm. Cübbılı boyuyla Hüsən müəllimi çox istəyirəm. Məsələn, o bölgələr çox istəyirlər. Bilirəm, Hüsən İsmailovu çox qonaqpərvər insandır. Sənət dostlarına həmişə dəyər verən insandır. Hüsən müəllim, qarpızı təh yedin, yedin. Heç olmuyor. Mənə qarpız göndərmədi. Doğru, mənim yadımdan çıxır. Kişi mənə qarpızı bu il həsrət qoydu. Ümumiyyətlə, heç vaxt göndərmiyim. Yox, hələ göndərmiyim. Onda nə gözləyirsən, qardaş? Başqa hədiyələr olurdu. Amma gedin göndərir inşallah. Arada bizə gözəl hədiyələr göndərirdi. Hüsən müəllim, mən bu günləri sizdən qarpız gözləyirəm. Bugün sabahları. Ondan sonra buralarda olmayacağım, mən yeni rayonlarda olacağım. Hüsən İsmailov nömrədən salamlayıram. Çox istəyirəm onu, o şirin insandır, gözəl insandır. Zəhmətkeş, zəhməti ilə, alnının təri ilə. O da və zəhm vurmuşam, neyinsən deyir, ot tayasına ot yığıram. Amma müğənniyə baxım, zəhmət insanı. Həm toyuna gedir, həm də o işlərindən əl çəkmir. Çünki bilir ki, balalar ona baxır, ailəsi ona baxır. Hüsən İsmailov, var ol, Allah səni var eləsin. İnşallah, ürəyin nə zaman istəsin, sənin qulluğundayım. Mənim şeyin hansı mövzudan deyilirəm? Yenə sevgidən dönən. Sevgidən? Sevmək istəyirəm, nəsə son vaxtlar sevmək istəyirəm. Artıq başlamışam sevməyə. Boşluğu doldurmuşam. Mə? Şok. Yəni, qopacaq indi. Boşluğu doldurmuşam, şok. Mən bir sevgim var, o da mənim oğlumdur da, noğlumdur. Allah saxlasın. Dünyada ondan gözəl sevgim. Ondan çox Allah saxlasın, maşallah. O birisi sevgilər boş şeylərdir. Məsəl insanın övladına olan sevgisi. Çıxatır xanım, eşidək. Nə sevgi şeiri dedirdirsiniz? Bir zaman deyərdin, qıskanma məni. Bir zaman deyərdin, qıskanma məni. Qıskançlıqdan alışardım, yanardım. Sənsiz keçirdiyim bircə anı mən, özümə qaranlıq zindan sanardım. Qəlbimdə təlatüm, gözlərimdə yaş. Sevgidən yoluna çələng örərdim, nədənsə baxmazdın gözlərimə sən. Bütün günahları məndə görərdim. Sənin hüzurumda qürur bilməzdim. Küsərdik, birinci mən barışardım. Uşaq kimi sarılardım boynuna, çağladıqca çağlayardım, coşardım. Bax, beləcə ötərdi həftələr, aylar. Mən bahar olardım, sən qış olardın, uçardın, gedərdin gülüstanımdan. Mən çəmən olardım, sən quş olardın. Mənim üçün unutmaq ölmək kimi idi.
Mənim üçün unutmaq ölmək kimi idi. Bilmirəm nə edim. Unutdum səni. Daha qısqanmıram. Daha gəzmirəm. İndi də deyirsən sevmirsən məni. İndi də deyirsən sevmirsən məni. Təşəkkür Cığat İlqan, çox sağ olun. Haralara getdik, haralardan gəldik. Ay, Cığat İlqan. Bizə, deməli, Şəmkirin, mən məsələn, buradan bütün bizi Şəmkirdən izləyən tamaşaçılarımıza çoxlu-çoxlu salamlar deyirəm. Bilirəm, mən çox istəyir. Orada qoca nənələr yaxınlaşır. Mən deyirəm, ay Samir, bir gün şeirdim. Deyirəm, onun şeiri. Deyirəm, bəlkə, bax, eynə şeirin dinən, nə bilim, onu dinən, bunu dinən, görürüm necə diqqətlə izləyirlər. Belki də mən çox şeyin, məsəl üçün, efirdə fərqində olmuram, bitirməşi bunu elədim də. Amma elə diqqətlə onlar mənə danışırlar, mat-mətlər qalıram, xüsusən axsaqqallar. Dünən Morullu kəndinə mən buradan çoxlu-çoxlu salamlar deyirəm. Və Şəmkirin Şiştəpəsindən mənə izləyicimiz yazır. Şəmkirin Şiştəpə, Şiştəpə kənddə elə Şiştəpə məlli başlı bir şəhərdir. Deməli, 15-10 nömrəsinə yazılar. Samir bəy, Şəmkirin Şiştəpə kəndinə sizə çoxlu salamlar. Vaqifə, Cığatil xanıma, Leyla xanıma salamlar çatdırır. Sağ olun, artıq çatdırır. Çox sağ olsunlar, təşəkkür edirik, sağ olun. Və Şəmkirimizin Şiştəpəsindən mən də salamlar. Ayın ikisi gəlirəm, doğrudayam. İnşallah. Bayram müəllimginin evində, ailəsində olacaq. O da belə söz əhlidir, yazandır, pozandır, şeirlərdən söhbət gedir. Bayram müəllimi mən buradan elə indidən tərifləyirəm. Bütün Şiştəpə cəmatına da salamlar. Axırda oradan deyəcəm, nə olar, mənə bir ev deyitirin, qalma orada. Vaqifdən biri ifa eşidək. Daha sonra birbaşa reklamlara bağlanacaq. Sonra buradan nələr olacaq? Hanı yaşayarıq, görərik. Buyur, Vaqif. Oxuyacağım. Eşidək. Buyurun. Gözləri ceyran, oldum o qara gözlərə heyran Ey nazlı mələk gözləri ceyran, oldum o qara gözlərə heyran Öldürdü məni həsrəti hicran Ey nazlı mələk gözləri ceyran, oldum o qara gözlərə heyran Ey nazlı mələk gözləri ceyran, oldum o qara gözlərə heyran Eşkim sənə əsir olub bilirsən özü Bir yollarla nur çinə qoyulsun yüzü Mən bu ayrılığa gülüm necə dözüm Mən bu ayrılığa gülüm necə dözüm Yar bu qəlbim əməl həm də bir şirin sözüm Yar bu qəlbim əməl həm də bir şirin sözüm Ey nazlı mələk gözləri ceyran Oldum o qara gözlərə heyran Ey nazlı mələk gözləri ceyran Oldum o qara gözlərə heyran
Ey nazlı melek gözleri ceylan Oldum o kara gözlere heyran Ey nazlı melek gözleri ceylan Oldum o kara gözlere heyran Öldürdü beni hasreti hicran Ey nazlı melek gözleri ceylan Oldum o kara gözlere heyran Ey nazlı melek gözleri ceylan Oldum o kara gözlere heyran Eşkim sənə əsir olub bilirsən özüm Bir yollarla nur içinə qoyulsun yüzüm Mən bu ayrılığa gülüm necə dözüm Mən bu ayrılığa gülüm necə dözüm Yar bu qəlbim əməl həm də bir şirin sözüm Yar bu qəlbim əməl həm də bir şirin sözüm Ey nazlı mələk gözləri ceylan Oldum o qara gözlərə heyran Ey nazlı mələk gözləri ceylan Oldum o qara gözlərə heyran Əziz tamaşaçılarımız, çox qısa bir reklam aramız oldu. Deməli, hal-hazırda bizi izləyir xanəndə Şəmsəddin İbrahimov. Ötən günlərdə qonağımız idi, hər birinizə salamlar söylüyür. Şəmsəddin yazır ki, Cığateli çox sevirəm, Vaqifə salamlar. Sağ ol, Şəmsəddin. Biz də salam göndəririk sənə, var o. Əjdaha səsi. Bəli, gözəl səsi var. Çox gözəl. Gözəl səsi var, çox da yaxşı oğlandır. Çox mehriban oğlandır. Çox mehriban, hə, inanırsan. Mən xəstələ olanda birinci yanıma gəlmişdi. Bilirəm. Oradan yaxşı oğlandır. Deməli, Sabirabadın Zəngənə kəndindən Zamiq izləyir bizi ailə üzvləri ilə. Allah saxlasın, balalar da məni çox istəyirmiş. Sonra, Ramin Səliyandan Qarabağlar kəndindən. İzləyir, qonaqlarımıza çoxlu salamlar göndərir. Biz də buradan Ramini salamlayırıq, o cümlədən bütün onun ətrafın dostlarına. Belə, yekunlaşırıq, hörmətli tamaşaçılarımız xatırladıram ki, proqramımıza rekord məhsullarının, o cümlədən silik plaster maye divar örtüklərinin, Ulduz 11-15 taksilərin, Gold Cotton Pərdə Tül Mərkəzinin sponsorluğu ilə baxdınız. Qeymim keçimim Zozandandır, 050-055-302-17-17 əlaqə telefonlarıdır. Bəylərimiz keçsinlər Zozana. Saç düzümə görə Qurtuluş 93 yaşayış kompleksində yerləşən Karizma salonda çalışan Mirustaya təşəkkürümü bildirirəm. Bugünlük bu qədər. Sabah eyni saatda, eyni vaxtda yenə görüşünüzə gələcəm. Həm gündüz, həm də axşamki proqramımızda. Vaqif, çox sağ ol, təşəkkür edirəm. Belə xanım, çox sağ ol. Cığateli xanım, çox sağ ol. Hər halda gözəl bir proqram təqdim edə bildik tamaşaçılarımıza. Sonda ekskluziv Leyla İsti-İsti təndirdən çıxan bir mahnısı var. Təndirdən əli yana-yana çıxardı. Baxın, dinləyin. Yəqin ki, xoşunuza gələcək. İnşallah. Buyur.